Başka bir cümə gününü də arxada qoyduq. Mənim payım isə göz yolda qalmaq, səninlə ayrılığa son qoymaq söhbəti oldu. Hər cümə günü axşam nitqim kəsilir. Dinib danışmıram. Aramı qərarı olmayan könül quşunu sənə nəğmə oxuya-oxuya sakitlik diyarına göndərirəm. Hər cümə günü axşam mən yanan ürəyimlə baş-başa qalıram. O sənin sorağını tutur ki, qəm-kədər azalsın. Qürbətin ağırlığını sənlə bölüşsün. Sən könlümə aşiq olmağı yaxşı öyrətmisən. Ayrılıq dərdi ilə könlümü yaxşı yandırıb yaxmısan. Elə ki, qəmindən, qürbətindən danışa bilmir. İstəyir ki, sən qürbətindən danışasan, o isə ağlıya. Sən qəmlərindən danışasan və o sənə həmdəm ola. Könlüm aşiqliyi yaxşı öyrənib. Amma görünür, sən daha mehriban, daha aşiqsən. Sən daha yaxşı, daha əzizsən. Dərdlərindən danışmırsan. Çünki yaxşı bilirsən. Öz kiçik dərdlərimə dözə bilmirəm. O ki qalmışdı, sənin dərdlərini bölüşəm. Səbir çırağını könlümdə işıqlandırırsan. Ümid ətrini evimə yayırsan ki, növbəti cümələrdə də intizarı könlümün peşəsi seçim. Gəlişini gözləyim. Və öz xəyalımda sənin aşiqin kimi yaşayım. Aşiqin kimi yaşayım.